Vaşinqtondakı Atlantik Şurada Avropanı birləşdirən Cənub Qaz Dəhlizi və Avropa Qaz Təchizatının gələcəyi mövzusunda forum keçirilib. Ekspertlər bildirib ki, Cənub Qaz Dəhlizi Azərbaycan və Türkiyə, Avropa İttifaqı və xüsusən də Birləşmiş Ştatlar üçün uzunmüddətli prioritet olaraq qalır. Avropanın enerji təhlükəsizliyi üçün çox önəmli layihə olan Cənub Qaz Dəhlizinin inşa edilməsi və tamamlanması istiqamətində qarşıya çıxan çağırışlar və imkanlar da geniş müzakirə olunub. Mütəxəssislər TANAP vasitəsilə bu ilin yayında qazın ilk daşınması və TAP-ın tamamlanması ilə bağlı uğurları yüksək qiymətləndirib. Avropa qitəsindəki mövcud enerji layihələri 2017-ci ildə Rusiya qazının Avropada dominantlığı, Almaniyanın və İtaliyanın enerji ehtiyacları barədə fikir mübadiləsi aparılıb. Qeyd olunub ki, TAP növbəti 10 illikdə Avropaya gələn yeganə yeni qaz mənbəyi olacaq. SOCAR-ın investisiyalar və marketing üzrə vitse-prezidentin müavini Vitali Bəylərbəyev Cənub qaz dəhlizinin əhəmiyyətindən danışıb. Biz bu gündə, gələcəkdə də Xəzər regionunda əsas rollardan birini oynayan ölkələrdənik. Biz öz qonşularımızı qazla təchiz edirik. Ermənistan məlum səbəblərə görə istisnadır. Biz Gürcüstana və Türkiyəyə qaz veririk. Azərbaycanın qaz ehtiyatları 2,5 trilyon kubmetrdən çoxdur. Bunun təxminən 1 trilyon kubmetrdən çoxu Şahdəniz yatağındadır. Müqayisə üçün deyə bilərəm ki, bu yatağın sahəsi New Yorkun Manhattan bölgəsinin ərazisi qədərdir.